Bilirsiniz, yani burada ben üzülerek qeyd eləməliyəm ki, Azərbaycanda hələ də o Rus imperiyasının aşıladığı köləlik psixologiyası tam olaraq xalqımızın müəyyən hissəsinin canından çıxmayıb. Hələ də özlərini Rus imperiyasının köləsi kimi, yəni vassal kimi görürlər. Və bu İsfəndiyar Vahabzadəyə olan hücumlar da birbaşa bununla bağlıdır. İsfəndiyar Vahabzadəyə hücum Rusiyanın nəzarəti altında olan adamlar tərəfindən məqsədyönlü şəkildə edilir. Bunu Kanal 13-ə müsahibəsi zamanı Bütöv Azərbaycan Birliyinin idarə heyətinin sədri Aqil Səmədbəyli deyib. Onun fikrinə görə Jirinovski kimilərin cavabı məhz ona adekvat verilməlidir. Bu kimi şəxslərə sərt davranmaqla bir daha belə halların qarşısını almaq lazımdır. Rusiyanın hansısa kəşfiyyat orqanının üzvü olub işləyib. Bugünkü mövqeyi nədir? Bugün nə deyir İsfəndiyar bəy? Azərbaycan xalqını təhqir eləyənin cavabını verir də. Nizami Gəncəvi nə deyibdi? Dahi Nizami Gəncəvi deyir ki, həyasıza qarşı etsən sərt rəftar, yumşaq davranmaqdan faydalı olar. Əgər bu Jirinovskinin birinci dəfəki açıqlaması var idi, Azərbaycan xalqını təhqir eləmişdi. O açıqlamadan dərhal sonra Azərbaycanın rəsmi qurumları o Jirinovski haqqında cinayət işi açsaydılar, ona bir cəza kəssəydilər qiyabi də olsa, Jirinovski təkrar belə bir açıqlama verməyə və ya Azərbaycana gəlməyə cəsarət eləyərdimi ki, sonra onu Azərbaycana rəsmi şəkildə dəvət elədilər, Bakını gəzdirdilər, qonaqlıq verdilər, cibinə də pul bastılar, göndərdilər. Hə. Və bu Jirinovski bir dəfə eləməyib bunu. Bu Jirinovski dəfələrlə Azərbaycan xalqını, Azərbaycan dövlətini təhqir eləyir. Bu deyir ki, biz Qarabağı deyir birbaşa Rusiyaya birləşdirməliyik deyir. Ya bu nədir? Bu Azərbaycan prezidenti daxil Azərbaycan xalqını yox saymaqdır, təhqirdir. Sən mənim torpağımı Rusiyaya birləşdirmək haqqında televiziyalarda açıq şəkildə çıxış edirsən. Sən mənim xalqımı qoyuna bənzədirsən. Ya bunun qarşısında susmaq mı lazımdır? Susmaq şərəfsizlik olar. Cavabını verməmək şərəfsizlik olar. İsfəndiyar bəy sağ olsun, cavabını verib. İndi bir qrup var deyir ki, cavabını biraz fərqli vermək olardı. Xeyr, Jirinovskinin cavabı ancaq bu şəkildə verilsə başa düşər. Salavyov kimi bir xəstə ruhlunun cavabı sərt şəkildə verilməlidir. Salavyov deyir ki, İsfəndiyar Vahabzadə gətirilməlidir, Rusiyanın həbsxanasında yatmalıdır. Qudurğanlığın dərəcəsinə bax, ha ki, Azərbaycanı yoxsa, re bunlar. Bunlara bu cəsarəti verən kimdir? Həmin o içimizdəki bastırılmış minalar, Rusun agenturası, Rusun əlaltıları. Sən kimsən ki, Azərbaycanın hər hansı bir vətəndaşı, özü də sıradan bir vətəndaş deyil. Birincisi, keçmiş səfirdir. Nə cür səfir olmasından asılı olmayaraq. İkincisi, Azərbaycanın dahi şəxsiyyəti Bəxtiyar Vahabzadənin oğludur. Sən kimsən ki, bunu verdiyi cavaba görə, sizin elədiyiniz təhqirə verdiyi cavaba görə Rusiya həbsxanasında yatırtmaq istəyirsən. Və yaxud Jirinovski deyir ki, mən İlham Əliyevə məktub yazacağım, onu həbs elətdirsin deyir. Yəni bu adamlara bu cəsarəti vermək olmaz, cavabları ən sərt şəkildə verilməlidir. Onlara Azərbaycanın müstəqil dövlət olduğu xatırladılmalıdır. Rusiyanın əyaləti olmadığını onlara hər cür ispat eləmək lazımdır.